Yurdum yuvam. Qulançar az yayılmış, qiymətli və çox illik bitkidir. Qərb bölgəsinin dağ ətəyi ərazilərindən əllə toplanan qulançar zülalla ən çox zəngin olan tərəvəz bitkilərindəndir. Qulançar yaz aylarında, bu təbiət oyananda, yaşıllaşma başlayanda çıxır. Ən çox qaratikən kollarının dibində olur. Məhsul əllə yığılır və 200-250 qramlıq dəstələrə bağlanıb realizə edilir. İnsanlar üçün qulançarın toplanması özü də bir istirahət, təbiətdə gəzinti üçün bir bəhanədir. Qaratikən kollarının dibində bitdiyindən onu dərmək də çətindir. Qiymətinin baha olması da məhz buna görədir. Bir dəstəsi təxminən 2-3 manat olan qulançarı kilo halında hesaba vurduqda 12-14 manatdan artıq eləyir. Qulançarı yığdıqdan sonra onu elə çöl şəraitində bişirməyin də ayrıca ləzzəti var. Bişirilmək qaydası fərqli-fərqlidir. Mən suda qaynatdım. Çöl şəraitində yağımız olmadığına görə qaymaqla soğan elədik. Təzən bir də qızartdıq qaynayandan sonra. Belə onu mən qızardandan sonra üstə yumurta da vuranlar olur. Suyu da yəni qaynadıb elə də yemək olur. Zövqə görə də kimi əsər rahat da eləyir. İndi biz çöl şəraitində əlimizdən gələn yəni nətər bacardıq onu elədik. Qulançar həmçinin müalicəvi xüsusiyyətə malikdir. Tərkibində A, C, B1, B2 vitaminləri var. Bitki mövsümü başa çatdıqdan və müəyyən dövr keçdikdən sonra istifadəyə yararsız olur. Hazırda qulançarın mövsümü bitmək üzrədir.